Salam əziz dostlarım, gözəl insanlar necəsiz? Xatırlamaq demək istəyirəm ki, nə qədər ki bizim kimi insanlara boşdur deyə keçəcəksinizsə, o qədər də doğrudan da dünyada olan bir şeylərdən baş açmayacağıq, bir çox şeyləri biz başa düşməyəcəyik, gülüb keçəcəyik. Son zamanlarında yadındadsa, mən çoxlu proqnozlardan biri də buydu ki, Türkiyədə bir hadisə gözlənilir Türkiyə üçün. Bir avtobus partladıldı. Ondan sonra dəfələrlə yenə Türkiyə üçün danışdı. Bugün bir samolyot yaşayış binasının üstünə düşüb bir xeyli ölüm var, yalva var, bilirsiniz bunu. Və Rusiyadan, mənim hətta bu dəqiqədə statusumda qalıb ki, iki gün, bir gün bundan qabaq, dünən gecədə paylaşmışdım ki, Rusiyada da vurulma anı falanı görürəm. İndi heç kim onu dəqiq bilmir, partlayış olub Rusiyada böyük bir neft zavodunda. Bilirsiniz ki, təbii ki, bu Ukraynadan baş verən şeylərdən sonra olur. Allah korusun. Yəni bunu deyib keçməklə də olmur, amma Allah qorusun, təbii ki biz ümid edirik. Amma əziz dostlarım, demişdim terrorlu il olacaq, çoxlu partlayışlar, hadisələr. Bunlar gözə görmək üzrədir. Sonra su dambasının partlanmasından, su basmasının bir şeylə danışmışdım, Qazaqda da budur baş verdi. Niyə görə bunları sizə xatırladıram? Mən yaxşı baxıcıyam, ekstrasensam deyə yox. Allah deyib keçməyək. Dünya uçurma doğru gedir. Dünyanın hər yerində, hər kəs harada yaşayırsa, öz bildiyi dilində bizim dediklərimizi hər kəsə çatdırsa, masonların oyundan özümüzü xilas edə bilərik. Hələ Türkiyədə baş verən, Rusiyada baş verən bunlar bir başlanğıc, bir terror hadisələrinin göründüyü bir balaca oyunlardır. Tutaq ki, Türkiyədə avtobus partladı və samolyot orada bugün düşüb. Allah korusun. Amma korumur. Yenə də deyirəm ki, gəl sivil insanlara, bu cür insanların dedikləri çatdıraq. Instagramda, WhatsAppda, orada, burada yatmaqdansa, gic-gic adamlara, kimsə haradasa gedir, nə bilim, klubda, hansısa adalarında keyf eləyir. Onun üzr istəyirəm, dalını izləyib ona baxmaqdansa, like qoymaqdansa, hansısa blogerin, nə bilim, nəyin, bir gic-gic həyatına baxmaqdansa, hansısa bir meyxana deyənin şeyinə baxıb vaxtı keçirməkdənsə bu sözləri qulaq asaraq özümüzü ictimailəşdirək ki, dünyada baş verəcək şeylərdən özümüzü qoruya bilək. Qarabağ savaş tezədən, yəni demişdim, olacaq. Yenidə deyirəm, dünya savaşa doğru gedəcək görürəm. Bir də görürsünüz ki, hal-hazırda Afqanistanda Talibanla da İran arasında bəzi problemlər yaranır. Dedik şeylər öz əksini tapır. Gəlin, belə bilinim kimi, bizim kimi düz deyən şeylərə təkan verək. Allah sizi qorusun. Sağ olun.